Müsahibim İctimai Təşəbbüslər Mərkəzinin rəhbəri Quba Dibadoğludur. Azərbaycan regionlarında son ixtişaşların sosial-iqtisadi səbəbləri nədir? Hesab edirəm ki, ən birinci səbəblərindən biri pis idarə etmədir. Yəni bu regionlarda yerli və regional səviyyədə ümumiyyətlə idarə etmənin daha çox mərkəzləşdirilməsi, eyni zamanda ifrat dərəcədə səlahiyyətlərin çoxluğu və qərarların qəbulunda ictimaiyyətin iştirak imkanlarının yaradılmaması, nəinki qərarlarda, eyni zamanda regiona ayrılan vəsaitlərin xərclənməsində də əlahəddə üstünlük və səlahiyyətlərin bir nəfərin icra hakimiyyətinin əlində cəmlənməsidir. Demək olar ki, regionlarda hakimiyyət bölüşdürülmür və burada nə bələdiyyələrin, nə də ki, regiondakı vətəndaş cəmiyyətinin siyasi partiyaların rolu yoxdur bu baxımdan. Hesab edirəm ki, ən ciddi məsələlərdən biri idarə etmənin pis təşkili və onun icrası ilə bağlı. İkinci bir vacib məsələ regionlarda xüsusilə də iş yerlərinin olmaması və bu mövcud iş yerlərinin yalnız bir qrupun vasitəsilə orada rotasiyaların, vakansiyaların doldurulması və demək olar ki, böyük əksəriyyətinin illərlə iş axtarıb və son nəticədə öz ailəsini təmin etmək üçün, qazanc mənbəyi üçün yeni iş yerlərinə çıxış imkanlarının məhdudlaşdırılmasıdır. Və bu baxımdan regionda yaşayanların adam başına gəlirləri Azərbaycanın mərkəzi ilə müqayisədə kifayət qədər aşağıdır. Və biz məsələn son hadisələrə diqqət yetirsək, bizim tədqiqatlar göstərdi ki, İsmaili rayonunda orta aylıq əmək haqqı səviyyəsi 225 manatdır. Halbuki bu ölkə üzrə orta aylıq əmək haqqının demək olar ki 40%-dən də azdır. Ölkə üzrə orta aylıq əmək haqqı isə 400 manata yaxındır. Yəni bir tərəfdən iş yerləri yoxdur, digər tərəfdən mövcud iş yerlərində əmək haqqları aşağıdır. Başqa bir tərəfdən regionda hesab edirəm ki, ayrı-ayrı gəlirli biznes sahələri demək olar ki, rəhbərliklərin və eyni zamanda mərkəzi icra hakimiyyətində və ya da regionda təmsil olunan, regionu təmsil edən deputatın nəzarətindədir və orada mülkiyyət hüquqları kobud şəkildə pozulur, insanların əllərindən gəlirli biznes sahələri alınır. Və onlar yalnız deyək ki, dövlət orqanlarına çalışmaqla deyil, eyni zamanda qeyri dövlətdə də çalışmaq imkanlarını itirirlər və bu baxımdan hətta özlərinə məxsus olan mülkiyyətin də satılması, biznes imkanlarının məhdudlaşdırılması da hesab edirəm ki, regionda sosial vəziyyəti, iqtisadi vəziyyəti gərginləşdirən əsas amillərdən biridir. Hökumətin hazırda apardığı sosial-iqtisadi siyasət regionların inkişafına təkan verə bilərmi, yoxsa əlavə hansı amillər lazımdır? Bilirsiniz, regionlara ayrılan vəsaitlərin çox böyük bir hissəsi korrupsiyanın yeminə çevrilir və bu təyinatından kənarlaşdırılır və böyük vəsaitlər xərclənməsi nəzərdə tutulsa da, onun çox az bir hissəsi real olaraq regionların iqtisadiyyatına qoyulur. Və bunu biz dövlət büdcəsində regionlardan ödənilən vergilərlə bağlı vəziyyətlə də sübut edə bilərik ki, eyni zamanda bir tövbə götürəndə sahibkarlığın regionlar üzrə yerləşməsi ilə də bağlı sübut edə bilərik. Çünki bu faktlar onu təsdiq edir ki, regionlarda biznes və digər istiqamətlərdə deyək ki, fəaliyyət imkanları demək olar ki, bir qrupun əlində cəmlənir və ümumiyyətlə ölkədə aparılan iqtisadi siyasətin özünün də hədəflərin düzgün müəyyənləşdirilməməsi, regionlar arasında rəqabət mühitinin olmaması son nəticədə mərkəzləşdirilmiş, qaydada ayrılmış vəsaitlərin regionların iqtisadiyyatında əhəmiyyətli töhfə vermə imkanlarını itirilməsinə gətirib çıxarmışdır. Siz necə qiymətləndirirsiniz hökumətin son addımlarını? Əhali yerlərdə, o cümlədən Bakıda ilə Binə bazarında, Binə ticarət mərkəzində əhali idarə etmədən şikayət edir. Sosial vəziyyətin aşağı olmasından şikayət edir. Hökumət və hüquq mühafizə orqanları isə şikayətçiləri həbs edir. Problemlərin həllini kim etməlidir? Təbii ki, problemlərin həllini ilk növbədə məsul hakimiyyət nümayəndələri etməlidir və bu günləri bilirsiniz ki, əhali artıq şikayət etməkdən də bezibdir, dəfələrlə eyni problemlərə əlaqədar olaraq müxtəlif orqanlara öz şikayətlərini göndərmələrinə baxmayaraq onların şikayətlərini dinləyən yoxdur. Ən yaxşı halda onlar kimdən şikayət edirlərsə, məsələn regionlarda onların şikayətlərinin həlli də həmin adamlara həval olunur. Məsələn, polisdən şikayət edirlərsə, polisə həval olunur ki, onların problemləri həll olunsun və yaxud da regionda hansısa bir təhsil, səhiyyə müəssisəsindən narazılıq varsa, yenə də onların xətti ilə. Və bu da onu göstərir ki, ümumiyyətlə bu şikayətlərin həll edilməsində nə mövcud bir mexanizm var, nə də ki, bu mexanizmi bu şikayətlərin həll edilməsində maraqlı deyil. Bu baxımdan təbii ki, hesab edirəm ki, əhali bu istiqamətdə də vətəndaş təşəbbüsü karlığını artırmalıdır və bir növ ictimai təşəbbüslər, ictimai iştirakçılığa cəhd və bu istiqamətdə müəyyən
özünün problemlərini həll eləmək üçün, öz haqlarını qorumaq üçün müəyyən mənada fəallığının artırılması da vacibdir. Çünki başqa alternativlər yoxdur və bu günləri təbii ki, şikayətçilərin həbsi qanunsuzdur və bu qanunsuzluq son nəticədə xüsusilə də regionlarda vəziyyətin daha da gərginləşməsinə gətirib çıxarır. Bir çox beynəlxalq təşkilatlar, yerli hüquq müdafiə təşkilatları problemlərin həlli üçün hökumətin vətəndaş cəmiyyəti ilə dialoqunun vacibliyini önə çəkir. Dialoq varmı? Ümumiyyətlə, problemlərin müzakirəsi vətəndaş cəmiyyətləri ilə müzakirə edilirmi? Əvvəla qeyd eləmək istəyirəm ki, bugün hökumət ilə vətəndaş cəmiyyəti eyni müstəvidə dialoq aparmaq gücündə deyil. Hökumət əvvəla kifayət qədər güclü, korrupsiya qurşanmış və demək olar ki, mərkəzləşdirilmiş qaydada idarə olunan və qərarları da mərkəzləşdirilmiş qaydada qəbul edən bir orqandır. Vətəndaş cəmiyyətinin istiqları isə ildən ilə zəifləyir və ildən ilə öz imkanlarını itirirlər və bu baxımdan yeganə olaraq bu il ərzində, ötən il ərzində, iyulun içində hökumət və vətəndaş cəmiyyəti arasındakı dialoq mövzusunda bir görüş təşkil olunmuşdu Prezident Administrasiyasının təşəbbüsü ilə, qeyri hökumət təşkilatlarının, Dövlət Dəstəyi Şurasının təşkilatçılığı ilə, amma təəssüflər olsun ki, orada vətəndaş cəmiyyətinin nümayəndələri, o cümlədə mən özüm də Azərbaycandakı vətəndaş cəmiyyətinin durumu ilə bağlı, onun vəziyyətinin yaxşılaşdırılması və inkişafı ilə bağlı təqdim etdiyimiz təkliflərə hələ də indiyə qədər cavab yoxdur. Yəni o da bir görüntü, bir imitasiya xarakteri daşıdı və ilk dəfə olaraq belə bir tədbir keçirilməsi onu göstərdi ki, ümumiyyətlə vətəndaş cəmiyyətinin gücləndirilməsində Azərbaycanın hazırki hakimiyyəti maraqlı deyil. Bilirsiniz ki, bugünlərdə artıq parlamentdə vətəndaş cəmiyyətinin nəinki gücləndirilməsi, onun daha da boğulması, daha çox inzibati idarə etmə sistemindən asılılığı və eyni zamanda onun fəaliyyətinə müdaxilələrinin artırılmasına yönələn yeni dəyişikliklər paketi ilə təqdim olunubdur və bugün daimi komitədə onun müzakirəsinə artıq başlanılıbdır. Və bu onu göstərir ki, artıq hökumət nəinki dialoqa getmək, hətta mövcud vətəndaş cəmiyyətini sıradan çıxartmaq xəttini seçir və hesab edirəm ki, Azərbaycanda problemlərin həlli üçün mütləq ictimai iştirakçılıq lazımdır. Əhalinin və xüsusilə də narazı adamların səsini vətəndaş cəmiyyəti vasitəsilə hökumət eşitməlidir və dialoqda Azərbaycan üçün çox zəruri olan bugünkü vəziyyətdə problemin həlli üçün əhəmiyyətli olan vasitələrdən biridir. Bir çox ekspertlər qeyd edirlər ki, ölkədə gərginlik davam edəcəkdir. Xüsusilə də ki, bölgələrdə, yəni vətəndaşlarla hökumət arasındakı qarşıdurmalar davam edəcəkdir. Sizin proqnozlarınız necədir? Bilirsiniz, problemin həllinə konseptual yanaşma yoxdur. Yəni, bu problem yalnız bir lokal qaydada region üçün xarakterik deyil. Demək olar ki, eyni problemlər müxtəlif regionlar üçün xarakterikdir və sadəcə olaraq müəyyən dərəcədə fərqlənirlər. O baxımdan, əgər hər hansı bir regionda problemlərin həllini üçün hökumət və yaxud da yerli hakimiyyət müəyyən müstəvidə dinc şəkildə onun müzakirə edilməsi, o problemlərin həlli ilə bağlı müəyyən tədbirlərin həyata keçirilməsi üçün şərait yaratmırsa, onda bu problemlərin həlli üçün başqa alternativlər qalmır. İnsanlar öz azadlıqlarını, öz fikirlərini, öz problemin həlli ilə bağlı təkliflərini, tövsiyələrini, öz problemlərini təqdim etmək üçün bugün insanlara daha çox müzakirə və dialoq meydanı lazımdır. Və bu getdikcə daha çox sığılmış, daha çox əzilmiş insanlar müxtəlif vasitələrlə qorxudulmaqla, cəzalandırmaqla, şikayətçilər deyək ki, həbs olunmaqla problemi həll etmək mümkün olmayacaq. Və mən də düşünürəm ki, həqiqətən də biz problemin həllinə yox, problemin daha da dərinləşməsinə yönələn, yəni hakimiyyət olaraq siyasət həyata keçirməklə ölkədəki siyasi gərginliyi daha da artıracağıq və düşünürəm ki, bu il ərzində prezident seçkilərinin mövcudluğu bu istiqamətdə ayrı-ayrı regionlarda, lokal qaydada və ola bilər də mərkəzdə daha geniş formatda narazılıqların üzə çıxmasına və o narazılıqların həllində isə çox təəssüflər olsun ki, dinc vasitələr deyil və onunla yanaşı digər vasitələrin də, digər alternativlərin də tətbiqinə şərait yarada bilər və düşünürəm ki, mütləq bu hakimiyyət vəziyyət təhlil eləməlidir. Bundan nəticə çıxarıb Azərbaycanda siyasi azadlıqların, insanların sosial-iqtisadi azadlıqların təminatı üçün şərait yaratmalıdır və insanlar öz fikirlərini azad şəkildə ifadə edib, sərbəst şəkildə toplaşaraq bunu bütövlükdə, qrup şəklində təqdim etməli imkanlarına malik olmalıdırlar.